Hepinizi hoş gördük. Mən Dövət Qulu olacaq, Qanun Verici Fənn müəllimi Cəsur Fətəlizadə və biz qaldığımız yerdən davam edirik. Bu videoda izah edəcəyik Dövət Qulu haqqında qanun sonuncu maddələrini. Yəni maddə 35-dən 30-dan 35-ə qədər. Yəni son bu 5 maddəsi elə bir maddələr ki, imtahana 4 dənə, 3 dənə sual buradan düşə bilər. Çox diqqətlə mənə qulaq asırsınız. 30-cu maddəyə qədər hər bir maddələrin xırda detallarını, praktikasını və nə tip suala düşə bilər izahını vermişəm. Neyse, gəlin vaxt itirmədən başlayaq, görək maddə 30-dan bizim başımıza nə hadisə gəlir. Kanala abunə olub və bu videonun olduğunuz qruplarda paylaşmanı unutmayın ki, bir çox insanın əlinə çatsın ki, bax, belə izahlar da var. Deməli, yoldaşlar, baxın, maddə 30 nədir? Maddə 30. Siz artıq bilirsiniz ki, bizim izahımız necə olur? Siz bilirsiniz ki, bizim izahımızda kompüterə, telefon qoşulub qəşə bilir, qələm dəftər götürürsünüz. Sırf orada yazılan yox, öz bildiyimiz kimi praktikanı tətbiq eləyə öyrənirik. Maddə 30 dövlət qulluğunun şərtləridir. Dövlət qulluqçuları ayda yox, həftədə 40 saat işləyirlər. Necə? Həftədə 40 saat işləyirlər. Yalnız ayrı-ayrı kateqoriyalar üzrə qısaldılmış iş vaxtları müəyyən oluna bilər. İndi burada açıqlamasını verməyib, mən öz müsahibə hazırlaşan tələbələrimə deyirəm ki, ayrı-ayrı kateqoriya o deməkdir ki, hamilə qadınlar, yaş yarımında uşaq olan qadınlar və yaxud da ki, orqanizm funksiyonunun 61-100% pozulmuş şəxslərə həftədə 30 saat çalışır. Bunu yazıda saxlamayın, sadəcə deyirəm ki, gəzeti hazırlaşanda yazıda qalsın ki, müsahibədə verilən sualdır. Bu da getdi. Bundan əlavə, dövlət orqanının rəhbəri zərurət olduqda dövlət qulluqçusunu həftədə və yaxud da artıq işlədə bilər. Ayda 5 saata qədər artıq işlədə bilər. Ayda nə qədər? Ayda 5 saata qədər işlədə bilər. Burada saxlayırıq. 5 saat. 5 saatdan çox işlətdikdə, 5 saatdan çox olduqda hər saatına görə haqq ödəməlidir. Bunu yada saxlayırıq. Bu belə. Və belə yada saxlamalıyam ki, dövlət qulluqçusu izbati vəzifətdən dövlət qulluqçusu yarımçı yox. Bunu diqqət alınan xəç çəkin. İzbati vəzifətdən dövlət qulluqçusu 1 il ərzində 30 təqvim günü ödənişli məcburiyyətə gedə bilər. Lakin stajdan asılı olaraq da əlavə məcburiyyətə gedə bilərmi? Əlbəttə gedə bilər. Gəlin staja baxaq. Deməli, 5 ildən 10 ilə qədər olduqda 2 gün. İndi təqvim günü yazmıram da mən. Deməli, 10 ildən 15 ilə qədər il olduqda 4 təqvim günü, 15 ildən çox olduqda 6 təqvim günü müddətində ödənişli məzuniyyətə gedir. Başa düşürsünüzmü? Ödənişli məzuniyyətə gedir, ödənişli məzuniyyətə gedir. Bunu nə ilə qarışdırmaya? Dövlət qulluqçu hər ay faiz alaraq, maaşını əlavə faiz alaraq. İndi gəlin onu qarışdırmaya, gəlin onu da xətmə xət çəkeyim. Dövlət qulluqçu bu nədir? Məzuniyyət günləridir. Bu məzuniyyətdir. Mən yazsam siz də yazın altada. Bu maaşa əlavədir hər ay. Bu 1 ildən 5 ilə qədər olduqda hər ay 5%. 5 ildən 10 ilə qədər olduqda hər ay 10%. 10 ildən 15 ilə qədər olduqda hər ay 20%. 15 ildən çox stajımız olduqda hər ay 30% dövlət qulluğunda maaş almalıyıq. Bax, bunun fərqi budur. Bir də imtahanı qarşıdırsa, ona görə altta yazdım ki, görsün insanın gözü daha alışır ki, belə olan daha yaxşıdır mı? Məzuniyyət günləri yoldaşlar, 5-10 qədər olduqda 2 gün, 10-15 qədər 4 təqvim günü, 15-də çoxda 6 təqvim günü. Razıyam, azdır məzuniyyət günləri, nəyəm amma? Deməli, indi bunu belə sual verməyəcək ki, praktiki sual verəcək, deyəcək ki, situasiya tipi suala baxın ha, deyəcək ki, Vahid adlı bir şəxsdir, Vahid adlı bir şəxsdir. Dövlət qulluğunun stajı 9 il, 9 ay, 9 gün. Nə siz kağıtırma üçün ay gün qatacaq. Siz nəyirsiniz? 9 ildir. Aha. 5 ildən 10-a qədər 4 təqvim günü. Nə qədər oldu? 4 təqvim. Baxın, sualdan fərq var. Bax, 2 dənə misal çəkəcəm. Daha yaxşı başa çəkəcəksiniz. Birinci misalda nə diqqətə çəkəcəm? Birinci misalda deyir ki, dövlət qulluqçusu Əli stajı, belə deyək də, dövlət qulluqçusu Əli dövlət qulluğunda stajı 9 ildir. Neçə gün ödənişli məcburiyyətə çıxa bilər əlavə? Deyəcək ki, cavab 4-dür. Bir də var ki, Əli adlı dövlət qulluqçusu stajı 12 ildir. 12-ci ilin tamamında Əli maksimum neçə gün ödənişli məcburiyyətə çıxa bilər? 12 il deyir isə 10-dən 15-ə qədər deyir ki, 4 deyil. Daha doğrusu 5-dən 10-a qədər bəlkə 2 idi. O heç. Aha. 13 il deyil. Əlinin 12 stajı varsa, maksimum neçə gün ödənişli məcburiyyətə gedə bilər? Bunun 30-u var da zaten. Demişdi yaxı bəyə 30 gün çıxa bilər. Deməli 30+4. Nədir? 30+4-dür. Başa düşdük. Baxın, bir də deyirəm. Vahid adlı bir dövlət qulluqçusudur. 9 ilin tamamında neçə gün əlavə ödənişə gedə bilər? 2-dir.
Toğrul adlı bir dövək qulluqçudur. 13-cü ilin tamamında neçə gün maksimum ödəniş məsələsi gedə bilər? 30, plus, 5-dən 10-dən 5 gedir, 4, 34. Başa düşdük. Bax, bu tipi suallar verilə bilər. Bir dənə baxım, görüntü yaxşı çəkirmiyim. Bu da getdi yoldaşlar. Bu bizim nəyimizdir? Bu bizim əsas vacib anlayışlarımızdır. Bundan əlavə, dövət qulluqçusu, bunun öyrənisi mi istəyirəm? Asilənden sonra deyim istəyirəm. Dövlət qulluqçusu ezamətə göndərilə bilər. Əgər dövlət qulluqçusu ezamətə göndərilirsə, 6 aydan çoxdursa, ona xidməti mənzil verilməlidir. Eyni zamanda yaşayış yeri, mehmanxana, otel, sosial məişət avadanlıqları və digər verilməlidir. Və dövlət qulluqçusu müvəqqəti başqa yerə keçirsə, ailəsini özü ilə aparmaq hüququna malikdir. Əgər öz ailəsini özünü aparırsa, onun ailəsinin tibbi, uşaqların təhsili və digərlərin zəruri olan maddi və digər məsələlər qarşılanmalıdır bu öz yerində. Yardımcı vəzifətdə olan şəxslərin əmək münasibətləri əmək qanunvericiliyinə, yəni əmək qanunvericiliyinin əsasən tənzimlər. Bunu nəzərdə saxlayırıq. Bundan sonra gəlirəm 30-1 xidməti fəaliyyətin qiymətləndirilməsinə. Diqqətlə mən qulaqsız. Nəyə? 30-1 xidməti fəaliyyətin qiymətləndirilməsi. Dövlət qulluqçusunun xidməti fəaliyyəti qiymətləndirilir. Səbəb? Dövlət qulluqçusunun xidməti fəaliyyəti niyə qiymətləndirilsin ki? Mən X adlı bir orqanda İşləyirəm mətbuat şöbəsinin aparıcı məsləhətçisi və həmin aparat rəhbəri. Mənim xidməti fəaliyyətimi niyə qiymətləndirilsin ki? Ona görə xidməti fəaliyyəti qiymətləndirilir ki, bu sözün birinci mənasını başa düşək. Mən həmişə bir dərslərdə bunu deyirəm. Xidməti fəaliyyəti qiymətləndirilir ki, görək mən bu aparat rəhbəri vəzifəsinə uyğunam yoxsa uyğun deyiləm. Bəlkə savadım azdır, bəlkə azaldı keçən ildən bu yana. Başa düşürsünüzmü? Xidməti fəaliyyəti qiymətləndirilir. Buna görə sual ortaya çıxacaq. İmtahan sualı. Kimin xidməti fəaliyyəti qiymətləndirilmir? Əlbəttə ki, deyirəm ki, ali 3 təsnifat, staj, sınav müddətində cəlb olunmuş şəxslər, bir də 6 ay. İlin sonuna deyək, 6 ay işləmiş şəxslərin, bax, bu üçün xidməti fəaliyyəti qiymətləndirilmir. Qeyd elədinizmi? Bu da öz yerində. Sual ortaya çıxır. Mən başa düşdüm, staj, sınav, ali 3 təsnifat. Ali 3 təsnifat nə demək ki? Hansı ki, misal çəkəcəm daha yaşadı qalsın, prezident administrasiyası, milli məclis, nazirlər qarmaq. Yəni, bu şəxs, bunlarda işləyən xidməti fəaliyyəti qiymətləndirilmir. Starsından bir dəncə olmuş şəxslər, bir də ilin sonunda 6 ay işləmiş şəxslər. İl sonunda 6 ay işləmiş nə deməkdir? Məsəl üçün, belə deyək də, mən avqust ayında, 2023-cü ilin avqust ayında staj və sınav müddətini bitirib, daha müddət qonu qəbul olmuşamsa 8-ci ayda. 8-ci ay 2023-cü ildə. Artıq mən dekabr ayına qədər 6 ay eləmir axıq, demək mən xidməti fəaliyyətimi qiymətləndirilməyəcək. Xidməti fəaliyyətinin qiymətləndirilməsi hər ilin sonu həyata keçirilir. Başa düşürsünüzmü? Məntiq buradan getdimi? Bu da öz yerində. Bundan sonra xidməti fəaliyyətinin qiymətləndirilməsi şifa şəkildə qiymətləndirilmir ki, mənim meyarlar və kriteriyalar əsasında qiymətləndirilir. Məsəl üçün, biz deyirik ki, rəhbər vəzifəli şəxs yox, inzibati vəzifət olan şəxslərdə xidməti fəaliyyətinin qiymətləndirilməsi, iş təcrübəsi, onu bölüşmə, yaradıcılıq və təşəbbüskarlıq. Bax, bu tipli kriteriyalar qiymətləndirilir. Damısını yazıb vaxt itirmirəm. Rəhbər vəzifəli şəxsin xidməti fəaliyyətinin qiymətləndirilməsi, proqnozlaşdırma, idarə etmə, kollektiv daxilində nüfuz və ruhlandırma bacarığı qiymətləndirilir. Qiymətləndirmənin nəticəsində əla, yaxşı, kafi və qeyri-kafi qiymətlər verilə bilər. Başa düşdük, problem var, xeyr. Bundan sonra gələrəm nəyə? Deyir ki, qiymətləndirmə. Qardaş, bu qiymətləndirmə nə deməkdir? Qiymətləndirmə meyarlar əsasında nəyə keçirilir? Nə meyarlar? Deməli, 50%, bax, qiymətləndirmə 100% əsasında nəyə keçirilir? Yollaşlar, bax, bu qiymətləndirmə 100% əsasında nəyə keçirilir? 50% tapşırıqdır. 50% tapşırıq. 40% meyyar, 10% əmək intizamı. İmtihan çoxu 20% əmək intizamı. Bax, elə demək 100%. Deməli, bax, xidməti fəaliyyətin qiymətləndirilməsində bax, bu şəkildə qiymətləndirilir. Və xidməti fəaliyyətin qiymətləndirilməsinin nəticəsində xidməti fəaliyyətin qiymətləndirilməsi sənədi rəsmiləşdirilir. Dövlət qulluqçusu deyir, yox, mən xidməti fəaliyyətin qiymətləndirilməsi aşağı oldu. Bir dəqiqə. Xidməti fəaliyyətin qiymətləndirilməsi kim tərəfindən həyata keçirilir? Bilavasitə rəhbər tərəfindən qeyd elədinizmi? Kim tərəfindən? Bilavasitə rəhbər tərəfindən qiymətləndirilir. Dövlət orqanı rəhbəri yox, bilavasitə rəhbər tərəfindən qiymətləndirilir. Və qiymətləndirmə nəticəsində sənədlə tərtib olunur. Sonra müsahibə keçirilir. Dövlət qulluqçusu deyir ki, narazılığı, fikirləri, sözləri bax, ifadə olunur müsahibə zamanı. Və müsahibədə növbəti ilin, yəni 2024-cü ilin xidmət fəaliyyətinin meyarlara qarşı qoyulan meyarlar, tapşırıqlar qiymətləndirilir və s. İndi xidmət fəaliyyətinin qiymətləndirilməsini ağıllı olan bilavasitə rəhbər qiymətləndirdi. Bəs dövlət orqanının rəhbəri nə qərar qəbul edə bilər xidməti fəaliyyətin qiymətləndirilməsi nəticəsində? Əlbəttə ki, indi deyəcəm, yazıda saxlayın. Vaxtından əvvəl ixtisas dərəcəsini verə bilər, daha yüksək vəzifəyə təyin edə bilər, analoji vakant vəzifəyə keçə bilər,
ixtisas artırılmasına və ya əlavə təhsil almasına göndərə bilər. İxtisas dərəcəsindən aşağı sala bilər və s. Kim eləyəcək? Dövlət orqanının rəhbəri. Bax, bunu eləyəcək dövlət orqanının rəhbəri. Başa düşdünüz? Xidmət vasitəsinin qiymətləndirməsinin nəticəsində. Amma xidmət vasitəsinin qiymətləndirən şəxs bir vasitə rəhbərdir. Bir də imtahanın yerini dəyişir düşər. Bu da öz yerində. Bu da öz yerində. Sonra gəlirik nəyə? Bizim nəyimiz yanımızdan çıxmadı ki, xidmət vasitəsinin qiymətləndirməsini danışdı, tapşırıqlardan danışdı. Daha sonra gəlirik maddə 31-1-ə. Yaxşı gedirik mənə. Problem var. Bu kanalda sizə sertifikat əldə edəcəyiniz kanal. Bax, bu kanalda. Ona görə də ki, kanala abunə olma, paylaşmayı unutmayın ki, bax, izahlar bu formada olmalıdır, yoldaşlar. Hər bir qanun izahını verəcəm. Vermişəm vaxt deyil, amma yenə də verəm ki, qoy yenilənsin. Deməli, 31, qoy partlasın. 31-1. Dövlət qulluqçuların rotasiyası olmalı. Dövlət qulluqçuların rotasiyası nə deməkdir? Bir şöbədən başqa şöbəyə keçmək və də bir kadrın digər yerə keçmək, bu rotasiya deyilir. Azı 5 il staj olan şəxslər rotasiya uğramalıdır. Müsahibənin rotasiyasını karakterləməyin. Müsahibə bir qurumdan digər quruma keçməkdir. Azı 5 il staj olmalıdır. Başa düşürsünüzmü? Deməli, ümumi müsahibə nə oldu? Bax, gəlin yazım. Bax, yoldaşlar, bax, bu ümumi müsahibədir. Ümumi müsahibə. Azı 5 ildir. Azı 5 il staja və deməli staja və ixtisas dərəcəsindən staja, ixtisas dərəcəsindən və bizim universitetdə olan ixtisasımıza görə, başqa quruma keçə bilərik. Başqa qurum. Başqa qurum. Lakin bir də var ki, rotasiya. Rotasiya azı bu da 5 ildir. Aha, bax, bir dənə oxşarlıq buradadır. Başqa oxşarlıq yoxdur. Bu başqa şöbə keçməyə, başqa şöbəyə. Analoji vakant belə deyək də, məsələn, analoji vakant analoji olaraq başqa qurumdakı olan şöbəyə, yəni eyni qurum olmalıdır. Başqa şöbəyə, başqa quruma. Quruma keçməkdir. Əgər ümumi müsahibə asan xidmətlərin Maliyyə Nazirliyinə, Maliyyə Nazirliyinə, Kənd Təsərrüfat Nazirliyinə keçməlisə ixtisasa uyğun olaraq. Rotasiya isə bir qurumdan digər ancaq eyni olmalıdır statistikadan statistikaya, bir də ki şöbələr arasında, ancaq şöbələr arasında demək olar ki olur. Bu da öz yerində. Bu rotasiyadır. Rotasiyanı kim tərəfindən həyata keçirilir? Dövlət orqanının rəhbərinin qərarı əsasında. Rotasiyanı kim müəyyən edir? Müvafiq icra hakimiyyəti orqanı müəyyən etdiyi qurum. Müvafiq icra hakimiyyəti orqanı kimdir? Prezident yaratdığı Nazirlər Kabineti. Qeyd edin, bir balınız gəlsin. Bu da belə getdi. Sonra gələk bizim nəyimiz qaldı? Maddə 32 dövlət qulluğunda irəli çəkilmə hüququ. Maddə nə? 32. Dövlət qulluğunda irəli çəkilmə hüququ. Dövlət qulluğunda irəli çəkilmə hüququ 3 halda ola bilər. 1. Müsahibə. Qeyd edirsinizmi? 2. Müsabiqə. 3. Qulluqda göstəriş yolu ilə. Qulluqda göstəriş yolu ilə. Bax, bu 3 halda nə olur? Belə deyək də, qulluqda irəli çəkilmə hüququmuz var. Bax, bu 3 halda. Və dövlət olsa qulluqda irəli çəkilir, hansı halda irəli çəkilə bilər? Məsəl üçün, qulluqda irəli çəkilmə nə deməkdir? Mən məsəl üçün istəyirəm asan xidmətim, həmişə bundan misal göstərirəm. Asan xidmətin mətbuat şöbəsində. Asan xidmət mətbuat şöbəsinin aparıcı məsləhətçiyəm. Asan xidmətin rəhbəri olmaq üçün mən qulluqda rəhbər olaram, artıq qulluqda yüksəliş yolu deməkdir bu. Hansı halda ola bilərəm? Müsahibə, müsabiqə, qulluqda yüksəliş yolu ilə. Bu da öz yerində. Bəs qulluqda yüksəliş yolu necə həyata keçirilir? Nə üçün mən? Əlbəttə ki, analoji bakan vəzifə olduqda, həmin vəzifəyə dair mənim əlavə təhsil almam olduqda, başa düşürsüz, müvəffəqiyyətlə öz ixtisasımı yerinə yetirmişəmsə, öz işlərimi, öz işçilər arasında mən seçirəmsə, mən qulluqda yüksəliş yolu yəni keçirilə bilərəm. Başa düşürsünüzmü? Bu da öz yerində. Bundan sonra gələrəm dövlət qulluğunda olmanın yaş həddi 32-1-ə. 32-1-ə maddənin adlarına baxıram ki, xatırlayım. Bu da öz iki. Ha, şu keçdi. Xeyir olsun. Xeyirli olsun, ışığımız keçdi. Işığımız keçsə də qəlbimizin ışığı sönməz. Aha, biraz qaranlıq görsən, Ramadan niyə niyə ki, bizə heç kəs əngəl ola bilməz. Deməli, mən neçənci maddə dedim yoldaşlar, xatırladım bir dənə mənə. Maddə neçə? Xatırlaya bilmirsiniz. Maddə 32.1. Maddə 32.1. Dövlət qulluğunda olmanın yaş həddi. Gəlin görək bu digərlər üçün niyə çətindir axı? Burada çətin nə var ki? Gəlin bunu aradan qaldıraq. Vəssalam. Qardaş, dövlət qulluğunda olmanın yaş həddi 65-dir. Neçədir? 65 yaşdır. Mən cəsur fətərazada dövlət qulluğunda 65 yaşım olduqda mən göndərim getməliyəm pensiyaya. Amma getməyə də bilərəm. Niyə? Çünki dirəşmişəm. Deməli, mənim əgər 65 yaşım varsa, kim? Dövlət orqanında, dövlət orqanının rəhbəri mənim yaşımı maksimum uzada bilər 5 il. Nə qədər? Maksimum uzada bilər. Neçə il maksimum uzada bilər? Bunu yada saxlayırıq.
İndi bir başa benim 65 yaşım vardı. Bir başa üstüne gel 70 edemeyecek ki 70 il. Başa çürsünüz. Benim yaşım uzalacak 65 yaş üstüne biri. Olacak 66, hə sağlamam. İstəyirsən bir 67, 68, 69, 70 yaşına qədər uzadacaq. Bir ildən artıq olmayaraq uzadır. Birbaşa 5 il artıq uzada bilməz. Bunun səbəbi var idi. Mən birbaşa 5-ci uzada bilərik. Bəlkə mən 68 yaşımda vəfat elədim. Bəlkə 67 yaşımda şəkər oldum. Başa düşürsünüzmü? Birbaşa 5 il uzada bilməz. Amma dövlət qulluğunda olmaq yaşları 70-dir. Lakin bəzi insanlar var ki, bəzi kateqoriyada işləyən şəxslər var ki, bunlar 70-dən çox işləyir. Kimdə onlar bəxtəvərlər? Ali 3 təsnifatda. Ali 3 təsnifat olan şəxslər, bax, Ali 3 təsnifat. İmtihana Ali 3 təsnifat düşməyəcək ki, yoldaşlar. İmtihana sizə kağıtlar maçını deyəcəklər ki, bax, belə deyək də, Prezident Administrasiyası, Nazirlər Kabineti, Milli Məclis, nə bilim, bax, bu tipi suallar veriləcək. Ona görə Ali 3 təsnifat hansı qurumlardırsa, kanalı izləməyə qalın. Mən indi bu videodan sonra artıq yekunlaşdırıb dövlət qulluğu haqqında qanun kateqoriya təsnifatlarının tapılmasını izləyəcəm. Çox sadə şəkildə. Artıq hər şeyə başa düşəcəksiniz onu. Ona görə də kanala abunə olmağı unutmayın. Qranat düşmür ki. Mən belə də qranat düşmür. Aha. Yaxşı dər şey. Bundan sonra gələrəm nəyə? Dövlət qulluğunun yaşından danışır. 60, deməli Ali 3 təsnifatda ola bilər yaşardı 70-dən çox. Bunu da saxlayaq. Sonra burada faiz məsələsi var. Gəlin görək bu faiz məsələsi nədir ki, bu bir çox insanın evini yıxar. Baxın yoldaşlar, indi gəlin onu söyləyim. Gəlin görək bu faiz məsələsi nədir? Birinci başlayaq 15%-dən. Bax, 15% o deməkdir ki, əgər bir nazirliyin özündə, qurumun özündə, aparatın özündə yaşı 65-dən ötmüş işçilərin sayı, digər işçilərin sayı neçə faizdən çox ola bilməz? 65%-dən çox ola bilməz. 65 nə idi? 15%-dən çox ola bilməz. Bir qurumda, bax nazirliyin özünə söhbət edirəm, bax, Maliyyə Nazirliyində, olsun İqtisadiyyat Nazirliyi, İqtisadiyyat Nazirliyində yaşı 65-dən ötmüş işçilərin sayı digər işçilərin sayından 15%-dən çox ola bilməz. İqtisadiyyat Nazirliyinin indi 2% nədir? Nazirliyin yanında yaradılan yerli bölmələrində, strukturlarında yaşı 65-dən ötmüş işçilərin sayı digər işçilərin sayından 2%-dən çox ola bilməz. 2%-dən çox ola bilməz. Deməli, 15% nə oldu? Nazirlik, nazirliyin özündə, bax, nazirliyin özündə 2% yerli bölmələrində, strukturlarında və s. Bax, ona görə, bax, məntiqli də 15% nazirliyin özündə yaşı 65-dən ötmüş işçilərin sayı digər işçilərin sayından 15%-dən çox ola bilməz. Amma yerli bölməsində, məsəl üçün, İqtisadiyyat Nazirliyində 15% olsa, İqtisadiyyat Nazirliyinin yanında yaradılan əmlak xidmətində yaşı 65-dən ötmüş işçilərin sayı digər işçilərin sayından 2%-dən çox ola bilməz. Başa düşdük. Bunu misallar şəklində sizin imtahan salacaq. Bax, bizdə dərsdə bu keçilir, yoldaşlar. Bunu misallar şəklində izah edirəm ki, daha yaxşı başa düşün. Bax, Ali 3 təsnifat, hər kəs Ali 3 təsnifat yaza bilərdi. Ali 3 təsnifatı Milli Məclisdə, Nazirlər Kabineti, bunu izah etmək lazımdır. Bu da öz yerində. İndi yaxşı, sual ortaya çıxır. Bu 15%, 2% məsələsini həll elədik. Bir də var burada 2 ştat faizi. 2 ştat faizi nə deyir? Bax, bir də var 2 ştat. 2 ştat faizi o deməkdir. Bir qurum düşünün, bu qurumda 100 nəfərdən az dövlət qulluqçusu işləyir. Məsəl üçün, götürək nə? Tutalım ki, Ucar rayonunda Statistika Komitəsində 67 nəfər dövlət qulluqçusu işləyir. Ucar rayon Statistika Komitəsində 67 nəfər dövlət qulluqçusu işləyirsə, 100 nəfərdən azdır. Həmin 67 nəfərin içərisində 5-6 nəfərin yaşı 65-dən çoxdursa, həmin o 5-6 nəfərin ikisi işdən çıxarılacaq. İşdən çıxacaq, yəni pensiyaya göndəriləcək. Kitlət vaxtıqda yuvarlaşdırılması pensiyaya göndərilmək deməkdir. Başa düşdük, var problem. Təkrar deyirəm. Bir qurumda 100 nəfərdən az dövlət qulluqçusu işləyirsə, məsəl üçün, asan xidmətdə, Yevlaxın asan xidmətində 55 nəfər dövlət qulluqçusu işləyir. Həmin 55 nəfərin içərisindən yaşı 65-dən ötmüş işçilərin sayı 2 ştat faizi ilə yuvarlaşdırılır. 55 nəfərin içərisində ola bilər 10 nəfər, 12 nəfər, 8 nəfər. Həmin o 55 nəfərin içərisindən 2 ştat faizi ilə yuvarlaşdırılır. Yəni 2 nəfəri pensiyaya göndərir. Vəssalam, bu qədər. İndi mən dedim, bax burada, mən 65 başına idi. 65 yaşdan 70 yaşa qədər işləyə bilərəm. Hansı halda işləyə bilərəm? Əlbəttə ki, mənim attestasiyadan 3 dəfə müvəffəqiyyətlə keçmişəmsə və orden medallarım varsa, intizam məsuliyyətinə cəlb olunmamışamsa, 70 yaşıma qədər işləyə bilərəm. Bunu yazıda saxlayırsınız. Bu da öz yerində. Deməli, yaş həddinə qutaran sonra gələrəm nəyə? Dövlət qulluğuna xitam verilməz. Maddə 33. Dövlət qulluğuna xitam verilməz. Çəkilik mi deşək? Maddə 33. Dövlət qulluğuna xitam verilməz. Məncə artıq bizim beynimizdə bir çox şeylər həll oldu. Mən inanıram ki, bu izahlardan sonra artıq sizə dövlət qulluğu haqqında qanun çətin gəlməyəcək. Artıq siz məsələni həll elədiniz. Maddə 33 dövlət qulluğuna xitam.
Qardaş, dövlət quluna xitam verilir. Niyə? Dövlət orqanı ləğv edildikdə, ştatlar ixtisara düşdükdə və yaxud da ki, məhkəmə tərəfindən itkin düşmüş İran olduqda, ölmüş İran olduqda, nə bilim, dövlət qulunda olmanın yaşadığından çatırdı. Bunu izah etmək vacib deyildi. İzah bizim nə idi? İzah xidmət faizinin qiymətləndirilməsi idi, yaşad deyildi, rotasiya idi. Bax, bunlara izahına ehtiyac var idi. Bununla var ki, özüm də oturub oxuyaram. Bunu uşaq da oturub əzbərləyə bilər. Bu, onun üstündə çox durmuram. Əsas izaha ehtiyac olan maddələri sizə izah edəcəm. Hansı ki, bundan sonra videoda gələcək kateqoriya və təsnifatların tapılması. Onu çox diqqətlə izləyin. Sabah gələcək o, sabah. Maddə 33-də dövlət qulluğuna xitam verilməsi. Dövlət qulluğuna xitam verilir, dediyim kimi, xidmət faaliyyətinin yox, xidmət faaliyyəti yox, dövlət orqanı ləğv olunsa, ştatları ləğv olunarsa və digər hallarda. Başa düşürsünüzmü? Məsəl üçün, bax, bir də əlavə edeyim ki, belə deyək də, qanunvericiliyə edilmiş digər hallarda, və yaxud da ki, məhkəmə tərəfindən itkin düşmüş ilə nokta. Təkrar-təkrar, bir sözü təkrar-təkrar deyirəm, daha yaşadığınızda qalsın. Bunun əlavə olaraq dövlət qulu olmanın yaşadığına çatdıqda dövlət qulusuna xitam verilir. Dövlət qulluğunda olmanın. İndi məsəl üçün mən xitam verirdim. Və yaxud da başqa birisini deyim. Mən pensiyaya göndərdimsə, mən pensiyaya göndərdimsə, pensiya müavinətinin təyin edilməsindən asılı olmayaraq mənə maaşımın 6 misli məbləğində bir dəfəlik haqq verilir. Buna da vergi çıxılmır. Başa düşdük. Əgər mən dövlət qulluğuma yaşıma görə xitam verilirsə, 65 yaşım olursa, pensiyaya çıxıramsa, bütün dövlət qulluqları belədir. 65 yaşım olub çıxırsa, dövlət qulluğunun məvacibin 6 misli məbləğində mənə bir dəfəlik haqq verilir və bu haqqdan mən vergi çıxılmır. Başa düşdük. Bu da dövlət qulluğu haqqında qanunun sadə izahı idi. Dövlət qulluğu haqqında qanun qəbul olunub 21 iyul 2000-ci ildə. Yazın ki, bir dənə imtahan düşər. Qüvvəyə minib, qəbul olub, bax. Qəbul olub. Qüvvəyə minib 1 sentyabr 2001. Qüvvəyə minib. Bax, yoldaşlar, bundan da artıq bitdi. İndi mənə deyin görüm, baş şərh hissəsində qeyd edin görüm, sizin istəyinizdən asılı olaraq edəcəm. Bax, şərh hissəsində hər kəs yazsın. Sonraki izah etik davranış olsun mu, yoxsa kateqoriya təsnifatdan tapılması olsun mu? Bunu şərh hissəsində qeyd etməyi unutmayın. Bax, bu da bizim oldu yoldaşlar. Sadə şəkildə dövlət qulluğu haqqında qanun maddə 1-dən maddə 35-ə qədər izahı. Maddə 35-ə qədər izahı. Bax, çətin idi. Mən yenə deyirəm, təkrar-təkrar deyirəm. Çətin burada heç nə yoxdur. Sadəcə burada bəzi məsələlər var idi. O vacib məsələlər hansılardır? Əgər baxmamışsınızsa əvvəlki videolara, yəni vəzifə, hüquq, maddə 1, maddə 28, 29-a baxmamışsınızsa keçid ona baxın. Çox vacibdir. Ümumi müsahibə, daxili müsahibə necədir? Bunu hər birinizə izahını vermişəm. Əgər yaxınlarda imtahanınız olacaqsa və bu kanalın sayəsində sertifikat əldə edəcəksinizsə qanunla, ona görə də mənə öz belə deyim, minnətdarlığınızı WhatsApp-dan və təşəkkür sizinlə eləməyi unutmayın ki, mən buna görə çox xoşbəxt oluram. Bu da öz yerində. Əgər hər hansı bir sualınız varsa, mənə şərh hissəsində aşağıdan WhatsApp nömrəmi qeyd edirəm. Ona yazmağı unutmayın. Bundan sonra keçid edib təkrar-təkrar edirəm. Əvvəlki videolara baxa bilərsiniz. Mən həmişə çalışıram ki, yoldaşlar, indi bir iki dəqiqə əlavə söhbət edəcəm. Fikir versiniz səmimi bir insana. Niyə səmimi bir insana? Çünki hər kəs pul xətrinə nəsə iş görə bilər. Mən pul xətrinə heç vaxt iş görən insan olmamışam. Əslində dost qazanmaq, tanış qazanmaq və gördüyüm işin sevərək görən bir insana. Bax, bugünkü saat necədir? Səhv etmirəm, saat 4-dür, 5 işləyir yəqin ki. Mən bu saat 4-də Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin hazırlanan müsahibə qrupum var idi. Demişim, ləngiyin o hazırlaşanlar üçün mən bir dənə video çəkim sonra. Yəni, bu işə sevgimlə sizə olan belə deyək də, bu əziyyətiniz yerdə qalmaması üçün mən ayın belə deyək, birinə mə başlamışam, sizə konstitusiyonu bitirdim. Təzərin hər gün konstitusiyonu videolar gəlir, dövək bulunan artıq bitirdik. Mən hər dəfə bu qanunların hamısını izah vermək istəyirəm ki, siz yaxşı başa düşəsiniz ki, izah bu cür olur, aldanmayasınız. Projektorun işini salıb, əlində kitab tutub, dəftər tutub izah etmək demək deyil. Dövlət qulluğu izahı bax, bu cür olmalıdır. Kateqoriyanın təsnifatı, daha doğrusu, indi onu da izah edəcəm kateqoriya təsnifatları. Bax, izah bu cür olmalıdır. Başa düşürsünüzmü? Əgər siz sertifikat əldə etmək üçün dövlət qulluğu test mərhələsinə hazırlaşırsınız, müraciət edə bilərsiniz, dəstəmiz necə keçirilir, görürsünüz. Müsahibə mərhələsində məncə danışmağa dəyməz. Bizim müsahibə nəticələrinə görə ölkə birincisiyik, məncə. Və bunu əlavə sizə ancaq uğurlar arzu edirəm. Növbəti dərsimiz etik davranış yoxsa kateqoriya və təsnifatdan olmasını istəyirsinizsə, şəxs səsinə qeyd etməyi unutmayın. Növbəti dərslərdə görüşənədək özünüzə müğayət olun.